Sevgi mezarda, üreği azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar atta, atıldı namus. Üreyler yara, taleyler kara, namussuzlara kuduzdu namus. Satanlar satır, alanlar alır, kara kapıydı, ucuzdu namus. Ne kaldı yatta, mehbet atta, ayaklar altta, atıldı namus. Üreyler yara, hey taleyler kara, namussuzlara zinetti namus. Gayretti namus, bize Tanrı'dan neymetti namus. Sevgi mezarda, üreği azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar altta, atıldı namus. Bak burada, bu mağazada. Hoşuna geldi? Oldukça güzel mağazadır. Bu mağazada icareye bir yer götürüp onu işletebilirsin. Mallarını rahat bir şekilde burada satmak imkanın çoktu. Yine əlavə mal götürüp evinize gidip komşularına da satabilirsin. Allah. Hamı işe elə bu cür başlayır. Get-gede yavaş yavaş işini büyütebilirsin. Uğur kazanarsan. Yaxşı. Gedey. Başlayın. Burada kimse var? Salam, buyurun. Hoş gelmişsiniz. Hoş gördük. Necəsiz? Gülnara. Aa, siz tanışsınız? Yox, mən... Ha, biz bir məhəllədə yaşayırıq. Ha, onda lap yaxşı oldu. Gördün? Bu yaxşılığa doğrudur. Aa, bəs Ruslan bəy hardadır? Ruslan qardaş biraz olar getdi. Bugün yenə gələcək? Bilmirəm. Yaxşı, onda mən özüm ona zəng eləyərəm. Yaxşı. Yeri gəlmişkən, bu qız mənim rəfiqəmdir. Sabahdan sizlə işləyəcək. Yadımdan çıxmışdı. Axı siz tanışsınız. Məncə siz yaxşı yola gedəcəksiniz. Hə, əlbəttə, əlbəttə. Gedək. Sən get, mən indi gəlirəm. Yaxşı. Xahiş edirəm, mənim bura gəldiyimi, ümumiyyətlə məni gördüyünü qalib edəmə, yaxşı? Yaxşı, oldu demərəm. Söz verirsən, sənə inana bilərəm. Əlbəttə, narahat olma. Yaxşı, çox sağ ol. Dəyməz. Gəlin görüm, əyləşin zəhmət olmasa. Xoş gəlmişsiniz. Sizi görməyimə çox sevindim. Buyurun, oturun, buyurun, buyurun. Sözünü de görüm. Niyə oturmursunuz? Nədir? Mədən adamlar kimi oturub söhbət eləsək yaxşı olmaz? Bura bax, sənə dedim ki, sözünü de. Yaxşı. Necə fikirləşirsiniz? Sizi bura niyə çağırmışam? Yaxşı, söhbəti uzatma. Nə problemin varsa tez de. Mənim heç bir problemim yoxdur. Sənin problemin var, dostum, sənin. Məndə vəziyyət əladır. Gördün, mən sənə dedim axı, gəl bu təlxəyin yanına girmək. Yaxşı, Əlişir, sakit ol. Mən sizi bura çağırdım ki, işdən çıxmamağınız barədə danışaq. Yeri gəlmişkən, Sənəm xanım, siz niyə işdən çıxmaq istəyirsiniz? Sizin Əlişirlə belə yaxın olduğunuzdan heç xəbərim yox idi. Heç nə bilmirdim. Biz tezliklə evlənəcəyik. Doğrudan? Təbrik eləyirəm. Axır ki, səni ürəkdən təbrik eləyə bildim. İndi isə keçək əsas məsələyə. Əslində, siz də məni təbrik eləməlisiniz. Elə bu səbəbə görə, mən sizin işdə qalmağınıza icazə verirəm. Nə səbəbə görə?
Kısası, tezliyle arvadım, gözlerle benim uşağımız olacak. Elə bu münasibetle ben senin işte kalmağına icazə veririm. Sebebi de odur ki, ben arvadımın qeydinə kalacağım. Ona göre de işlerimi çatdıra bilmeyeceğim. Sen sen olmayanda bütün işleri üzerine götürersen. Hı? İşin de, arvadın da, senin olsun aydın da. Gel buradan gidelim. Necəsən dostum? Sən necəsən Batır? Buna heç sözüm yoxdur. Bu da sənə sevgi. Ha, yeni sevgilisi var. Hər şeyə sevgi səbəbkardır. Yoxsa inan ki, onların həyatı çoxdan yoluna düşərdi. Amma Əlişirin həyatı heç də pis deyil, ha. Əl-ələ tutmuşdular. Deyəsən bir-birlərini sevirlər. Afərin Əlişirə. Belə, benim gözəlim geldi. Senem bura niye gelmişti? Senem? Aa, o bizim klinikada işe başlayıb. Təzə xəbər eşitdim sən? Onlar evlenəcəklər. Ne dedin? Ha, onları unut geçsin. Yaxşısı bu da uşağımız haqqında danış əzizim. Ne vaxt öyrəndin? Özünü yaxşı seçirsən? Hamile olup olmadığımı hele dəqiqləşdirmək lazımdır. Elbette. İndi dəqiqləşdirərik. Gel məndən gidək. Gel. Gidək, gidək. Əlişir dayan. Tələsmə. Hara gedirsən? Fərqi yoxdur. Nəsə istəyirdin? Hara getmək istəyirsən? İstəyirsənsə bir yerə gedib yemək yiyərik. Əlişir, qulaq as. Gözəl sənin gözünə... Nəsə, başqa cür görünmədi. Yox, o necə görünürdü ki, sənəm? O xəstə idi. Bəs niyə bura gəlib, onu başa düşmədim. Görmürsən, o ərinin yanındadır. Mən hardan bilim? O bizi bir yerdə gördü. Nə olsun ki? Sən başa düşmürsən. Axı, onun vəziyyəti ağırlaşa bilər. Gedək əvvəlcə ondan xəbər alaq, sonra çıxaq. Bəsdir, səndən xahiş edirəm, gedək. Onun yanında əri var. O özü onunla məşğul olsun. Mənim nə işim var, sənin nə işin var? Gəl gedək, maşına min. Otur. Xoş gəlmişsiniz, bacı. Çox sağ olun. Deyəsən, iki cavan bir-birinə aşıq olublar. İndi qalan məsələlər biz böyüklərin əlindədir. Sizdən bir şey soruşmaq istəyirdim. Soruşun, bacı, soruşun. Oğlunuz arvadından niyə boşanıb? Aha, bunu necə deyim? Bu çox uzun əhvalatdır. Üzr istəyirəm. Amma mən bunu bilməliyəm, inciməyin. Yaxşı. Bilirsiniz, bu elə də qorxunç bir şey deyil. Biz Əlişiri öz əmisi qızı ilə evləndirdik. Fikirləşdik, bir-birlərinə öyrəşərlər. Yaxşı... Yola gedərlər. Amma o öyrəşə bilmədi. Onlar bacı qardaş kimi böyümüşdülər. Ona görə də bir-birlərinə öyrəşə bilmədilər. Necə oldu ki, siz bunu hiss eləmədiniz? Heç bilmirəm. Mən fikirləşirdim ki, yavaş-yavaş o əmsi qızına öyrəşər. İkisi də öz razılıqları ilə boşandılar. Dedilər ki, mən onu bacım kimi görürəm, qardaşım kimi görürəm. Ona görə də alınmadı. Aydındır. Sizin çox yaxşı qızınız var. Mən sənəmi elə ilk baxışdan sevdim. Özünüz bilirsiniz. O mənim oğlumu yenidən həyata qaytardı. Allah onu xoşbəxt eləsin. Hə, elədi. Ona görə də siz bizə yox deməyin. Allah qoysa, oğlum qızınızı xoşbəxt eləyəcək. Mən indi sizə dəqiq bir cavab verə bilməyəcəm. Biraz vaxt verin. Qoy mən ətraflı düşünüm.
sənəm də götür qoy eləsin. Əlbəttə, əlbəttə. Axı onun həyatı həll olunur. Amma bilirsiniz, vacib olan nədir? Mən Əlişirə saysız hesabsız qız göstərmişəm, amma o heç biri ilə görüşə getməmişdi. Sənəmin adını çəkən kimi dərhal razı oldu. Məncə onların bir-birindən xoşu gəldi. Ulduzları barışdı. Oğlum çox əzab çəkib. Ümid eləyirəm, sənəm balamın ürəyinə dərman olar. Başa düşmürəm, biz bura niyə gəldik? Zarafat eləyirsən? De görüm, bu görkəmdə necə işə çıxacaqsan? Mən paltarını demirəm, sənin görünüşünü deyirəm. Həh, gəl gedək. Onu da bil ki, biznesdə görünüş çox böyük rol oynayır. Gedək. Yaxşı, bacı, rəfiqəmi sizə tapşırıram. Əminəm, mən gələnə kimi onu şahzadəyə çevirəcəksiniz. Baş üstə. Sən hara gedirsən? Mənim bir-iki işim var. Bitirib tez qayıdacam. Salamat qalın. Sağ olun, sizə yaxşı yol. Başlayaq. Saçınızı necə kəsim? Necə məsləhətdə elə. Bizim tezliklə uşağımız olacaq. Hə, Əlişir, heç vaxt mənim yolumu kəsə bilməyəcəksən. Eşdirəm, ana. Fərhad, hardasan? Xəstəxanadayım. O dəlin evdə qoyub getməmsən, indi evdə yoxdur. Yox, ana. O burada da, mənim yanımda. Nədir, indi də onu işə aparıb ona dayəli eləmək istəyirsən? Yox, ana, elə deyil. Biz onu özüm çağırdım ki, müayinə olunsun, bildin? Onu dəlixanaya qoymaq lazımdır. Yox, ana, sən məni başa düşmürsən. Ana, gözəl hamiləliyini yoxlatdırmağa gəlib. Nə dedin? Hə, ana, gəlinin deyəsən hamilədir. Səhv eləmirsən ki? De ki, hamilədir. De ki, hamilədir. Xahiş edirəm. De ki, hamilədir. Nə olar, de? Təbrik eləyirəm, Fərhad. Sizin uşağınız olacaq. Bilirdim. Ana, eşitdin? Sənə dedim axı, gözəl hamilədir. Ana, tezliklə nənə olacaqsan. Mən saatı olacam. Deyirsən, nənə olacaq. Hə, nənə olacaqsan. Sizə sözüm var. Təbrik eləyirəm, ana. Hə, mən də səni təbrik eləyirəm. Yaxşı, sonra danışaq. Hər şey yaxşıdır? Hə, əlbəttə. Niyə bu sualı verdin? Heç elə belə. Sənə baxanda heç bunu demək olmaz. İndi nə demək istəyirsən sənəm? Yaxşıyam deyib, məni aldatmaq istəyirsən? Yaxşı. Bax, de görüm, səni nə düşündürür? De görüm, məni sevirsən? Bu nə sualdı verirsən? Soruşdum ki, sevirsən? Hə, əlbəttə sevirəm. Onda bəs, niyə gözəlin hamilə olduğunu eşidəndə özünü itirdin? Sənəm, Fərhad məni ələ salmaq istəyirdi. Gözəlin onun arvadı olduğunu çoxdan qəbul eləmişəm. Onu unutmağa çalışıram. Amma Fərhadın məni ələ salmağına sakit baxa bilməzdim. O bunu qəsdən eləyirdi. Əlişir, qulaq as. Əgər sən gözəli hələ də sevirsənsə, məhz ona görə əsəbindən mənlə evlənmək istəyirsənsə, bunu eləmə. Mənə belə münasibət lazım deyil. Gözəli bir neçə günlə tamam unutmuşam deyib səni aldatmaq istəmirəm. Heç sən özün də buna inanmazsan. Amma mən özümə gəlib gözlərimi açanda sənin mələk olduğuna inandım sənə. Biz səndən xoşbəxt olacaq. Buna çox inanıram. Sənin mehriban gözlərin məni bu həyata qaytardı. İndi qalan ömrümü bu gözləri görmədən yaşamaq istəmirəm. Hə,
Ha, ne dedin? İşinizi bitirdiniz. Wow. Hoşuna geldi. Ne güzel olmuşsun. Süper. Söz olabilmez. Sana dedim ahı çok güzel olacaksan. Görürsen de nece güzel şahzadeni gizletmişsin ha? Hiç özüm de gözlerime inanabilmirem Lale. Bundan sonra hansı mağazaya işçi müraciət eləsən, sözsüz götürəcəklər. Hı? Belə gözəl qızla kim işləmək istəməz? Oh. Mən sənə nə demişdim, Gülnarə? Yalnız özün üçün yaşa, özünü sev. Başqalarından nəyin pisdir, hə? Hı? Sən də insanlardan gizlənməyə çalışırdın, Gülnarə. Başını qaldır. Sən ən gözəl həyata layiqsən. Düz deyirsən. İndi yalnız özüm üçün yaşayacağım. Ay kişi, masanı niye bura koydun? Dedim bir təbiət qoynunda oturaq da, ay qoca qarı. Vay, mənəm qoca qarı, elə şey yoxdur. Özün bilirsən ki, mən səndən düz 15 yaş balacayam. Getdikcə qocalır qay arvad. Bu söhbətlərə artıq öyrəş. Yaxşı görək, ay kişi. Eşitmək bir adama qəribə gəlir. Yaxşı. De görüm elçilik necə oldu? Elçilik haqqında danış. Sən heç kimi çağırmadın, özün tək getdin, ha? Əlavə rəsmiyyət nəyə lazımdır? Nəsibə xanımdan çox yaxınlaşmışıq. O çox yaxşı, ağıllı, uzaq görən, mehriban qadındır. Allah sağlıq versin, çox xoşuma gəldi. Sən doğrudan da qoca qarı olmuşsan, ha, arvad? Hı-hı. Söhbəti uzatmaqdansa əsas məsələyə keç. Buy. Niyə belə tələsirsən, ay kişi? Qısası, qudam razıdır. Hə? Özüm tək getsən də hər şeyi həll elədim. Doğrudan? Hə. Onda sənə afərin. Görünür, sənəmin özü razı olduğunu deyib. Hı. Anası da dərhal razı oldu. Hə? Hə. Hər şey səndən asılıdır. Əlişirə de, biraz tələssin. Özün dedin axı, Əlişir də razıdır. Hə, razıdır. Əgər deməsən ki, toyu tezləşdir, o toy eləməyəcək. Bu barədə narahat olma. Qoy işdən gəlsin, özüm ondan danışaq. Yaxşı ay kişi, amma masanı bura keçirməkdə düz eləmişsən. Çox xoşuma gəldi. Biz niyə dayandıq ki? Bir dəqiqə. Yaxşı. Salam ana, necəsiz? Salam Fərhad, yaxşıyam, sən necəsən? Mən əlayam ana, bundan yaxşı ola bilmərəm. Ana, təzə xəbərim var, tezliklə nənə olacaqsın. Gözəl hamilədir. Doğrudan? Hə ana, elə indi həkimdən çıxıb evə gedirik. Oy, təbrik eləyirəm oğlum. Sağ olun. Təbrik eləyirəm. Çox sağ olun, mən də sizi təbrik eləyirəm ana. Çox sağ olun. Telefonu indi gözələ verirəm. Salam ana, necəsən? Gözəl qızım, necəsən? Sağ ol ana, yaxşıyam. İnşallah balanı sağ salamat qucağına al qızım. Təbrik eləyirəm, gözümüz aydın olsun. Gözəl, qızım de görüm, niyə kefin yoxdur? Yox, yaxşıyam ana. Sənə demişdim axı, səbirli ol. Bax indi, görəcəksən ərindən qaynanan necə pərvanə kimi başına dolanır. Səni sevirəm, əzizim. Gözəl. Yaxşı ana, sonra danışarıq. Oldu? Yaxşı qızım, oldu. Sən öpürəm, özündən müğayət ol. Yaxşı ana, sağ ol. Ah. Oh, Allaha çox şükür. İndi də atana zəng eləyək, hə? Yaxşı, yaxşı. Amma əvvəlcə aptekdə saxlayarsan. Niyə? Ağrıyırsan, nə olub? Yox, işim var. Yaxşı. Siz nə desəz, o da olacaq. Budur. Qulluğunuzda hazıram. Bu da aptek. Hə, seçdiyim yer xoşuna gəldi. Mən bura tez-tez gəlirəm. Hə, çox gözəl yerdi. Xoşuma gəldi. Gülnarə, necəsən? Sağ ol, yaxşıyam.
Ey, dayan, gitme. Sana sözüm var. Bir dəqiqəlik, yaxşı? Qulaq as. Sən git, mən ondan danışıb gəlirəm. Yaxşı? Yaxşı. Hə, mənə nə demək istəyirsən? Yaxşısan. Niyə birdən-birə yoxa çıxdın? Səni heç kim tapa bilmir. Məni neynirsən? Mənlə nəsə işin var? Mən bilmək istəyirdim ki, sən necəsən, Gülnarə? Necə olmağım niyə səni maraqlandırır? Gülnarə, sən mənim əmim qızısan. Əmimin ölümündən sonra... Ölən adamı rahat bırax. Ondan bir yerdə məni də. Mənə sənin köməyin lazım deyil. Özüm öhdəsindən gələrəm. Bağışda, çox gözlətmədim ki. Yox, problem deyil. Deyəsən, bugün sənin sevgililərinlə görüşmək günündür. Məni qısqanırsan. Gedək? Yaxşı. Getdik. Deyəsən, ərin sənə vuruldu. Yox. Birdən-birə əmim oğlu olduğu yadına düşdü. Hələ bir gözdə ərin olduğu da yadına düşəcək. Yaxşı görək. Ay, gözəlim. Sən heç bilmirsən, gözəllik nələrə qadirdir. Bilirsən nə var? Nə olursa olsun, indi mənə heç kim lazım deyil. Bax, bu başqa məsələ. Buyurun. Salam, xala. Sən burada nə inirsən? Necəsiz, xala? Nəyə gəlmisən? Sənəm yaxşıdır. Evdədirsə çağırın, ona sözüm var. O evdə deyil. Buradan get. Onun səndən danışmağa sözü yoxdur. Xahiş eləyirəm, xala. Qoy buna, o özü qərar versin. Heç vaxt. Sən buranı necə tapdın, hə? Axtardım. Axırda. Budur, tapdım. Axtaran tapar. Mənə qulaq as. Sənə demədim ki, qızımı rahat bırax. Ümumiyyətlə, onun həyatından çıx. İndi o uşaq deyil ki, sənin şirin sözlərinə inansın. Xala, mən indi gedirəm. Sonra onun özü ilə danışaram. Ey, yaramaz! Əgər qızımın qarşısına çıxsan, əlimdən qurtara bilməyəcəksən. Sağ olun. Sizi yaxşı başa düşdüm. Sağ olun. Salam, ata. Salam, oğlum. Otur görüm. Hə, nə var, nə yox, ata? Yaxşılıqdır. Gəlin necədir? Deməli, indi sənəmlə bir yerdə işləyirsən? Hə, elədir. Oğlum, indi belə gəzmə. Artıq toya hazırlaşmağa başlamalıyıq. Yaxşı, ata. Amma əvvəlcə mən işimi yoluna qoymalıyam. İşinə nə olub ki? Bugün sənəm də, mən də işdən çıxmışıq, ata. Nə? Niyə işdən çıxdınız? Ata, necə deyim, belə alındı. Müdürlə yola gedə bilmirik. Ata, amma narahat olma. Sabah biri gün yeni işə girəcəm. Səni hardasa işə götürmək istəyirlər? Ata, artıq çoxdandır məni işə götürməyi arzulayan şəxslər var, inanırsan? Hə? İşdən ürəyin rahat olsun. Yaxşı. Gülnarədən nəsə xəbər alabildi? Hə, elə bugün mən onu gördüm. O yaxşı görünürdü. Harda, yanında kim var idi? Ananın dediyinə görə onun harda olduğunu heç anası da bilmir. Mən
Onu kafede gördüm ata. Narahat olma, o çok yakışı görünürdü. Ana, güzel. Salam, gelin. Salam Ferhat. Hoş geldiniz. Gelin, gelin. Hoş gördük oğlum. Nece sen Ferhat? Çok sağ olun, yaşayın. Gelin, geçin. Nece geldiniz? Sağ ol, nece sen? Ne var ne yok? Kızım necesiniz? Hardadı. Al götür. Bu dakika. Güzel, ana. Niye size çekmişsiniz? Salam, necesen, hoş geldin sen anaca. Tebrik ederim. Salam, necesen ata? Necesen kızım, her şey yakışıdı. Sağ ol. Yakışı geldiniz. Yakışı görünürsen, diye sen biraz özüne gelmişsin. Geçmeyi olar. Ana. Salam, hoş geldiniz. Necesiniz? Salam, hoş geldiniz. Necesiniz? Yakışı geldiniz. Sağ olun. Gelin, keçin. Sağ olun. Keçin. Gel atacan. Buyurun. Sağ ol. Yakışı ki süfreni evvelceden düzeltmiştim. Bacınla danışmışsan, niye eve gelmiş? He ana, sabah özüm gidip onu götürüp geleceğim. Bəs indiyə kimi harada yaşayırdı? He, bu yaxınlıqda hündür mərtəbəli binada yaşayır. Tək yaşayır? Yox, tək deyil. Bir rəfiqəsi ilə yaşayır. Hansı rəfiqəsi ilə? Adı... Qorşu! Ay. Ay, seni yaramaz. Talı, qışqırma, niyə qışqırırsan? Yaxşı eləyim qışqırıram. Yeni içib gəlmisən? İçmişəm. Sənə nə var? Bəsdi də. Axanam buradadır. Hər şeyi görür. Anacan. Anacan. Bizim kraliçamız. İlanlar kraliçası. Bura bak. Kes sesini. Bu ne sözlerdi deyirsən? Qaçqırım. Gedək. Deyme bana. Ana, bağışda nə olar? Çoxdan da dava salmırdıq. Deyəsən söz söhbət üçün yaman darıxıb. Hə, elə deyil. Mən sizə heyranam, bilirsiniz. Fikirləşirəm, necə olub ki, bunun kimi, günlərə kimi ilan böyütmüsünüz. İnan özüm də bəttəl qalmışam, Allahım olsun. Bura bax, bəsdi. Qutar. Yaxşı da. Çəkin. Yaxşı. Daha bəsdi. Elə bilirsən, qaynatan yoxdur deyə. İstədiyini eləyə bilərsən, cavab ver. Mən rəhmətli qaynatamın yanında həmişə özümü yaxşı aparmışam, həmişə. Amma bunu qorxduğum üçün eləmirdim, Ona hörmət elədiyim üçün belə eləyirdim. Qaynatam çox yaxşı adam idi. Amma onu rahat yaşamağa qoymadınız. Siz onu öldürdünüz. Yaxşı, bəsdi dedim. Bəsdi. Mən sizi öldürəcəm. Görərsiniz. Bugün mənim səsimi batırırsan. Hamınız qatilsiz. Gülnarə, Xurşi. Bəsdi. Bəsdi dedim. Yox. Amanda, üçünüz bir olub... Onun başını yediz. Qaynatam rəhmətli, yenə siz öldürdünüz. Çıxdınız o kişinin axırına. Eşitmirsən? Sənə dedim ki, bəsdi. Heç olmasa anamın yanında ağzına gələni danışma. Susmayacağım mən! Anan! Bax bu anan! Həm böyük qatildir. Talib! Sizin kimi həyatsız qızlara... Tərbiyə verən bax bu anan. Anandır, oturub qarşında. Xurşidə, tez ol ərini içəri apar. Gedək. Ana. Atamı siz öldürdünüz. Kəs səsini, bəsdi sənə dedim. Mənə bax. Atamı öldürüb. Bu böyük evdə kraliça kimi yaşamaq istəyirdiniz? Yaxşı kifayətdir. Geç içəri, sus. Hamınız qatilsiz. Bax, Ərişirin də həyatını siz məhv elədiniz. O sizə görə ölüb dirildi. Qaynatamı da siz öldürdü, siz. Ay Allah, mən sizlə bu evdə necə yaşayacam axı, Bilmirəm. Hamınızı öldürəcəm.
Çekimenle. Düş kabağıma. Bırak dira. Tez ol. Dayma bana. Ben özüm gideceğim. Yaşasın ilanlar. İlanlar sus. Kraliçası. Sus. Tez ol. Tez çık. Ne de? Yandırır. Arvadın deli değil. Esil aktrisa da aktrisa. Ana sakin ol da. Elə dünən ağlını itirib xəstəxanaya düşmüşdü. Bugünsə heç nə olmamış kimi oturub gülür. Xahiş edirəm ana. Belə eləmədə nə olar? Dərmanların təsirindən belə vəziyyətdədir, nə olar? Sənin bu arvadın var ha. Xoş gəlmisiniz, necəsiniz? Xoş gəlmisiniz. Yaxşı gəldiniz, ha? Rahat gəldik. Gəlin, mənim üçün də çay söz. Siz kızım. Quda, siz necəsiz? Sağ olun, yaxşıyam. Fürsətdən istifadə edib, hamınızı təbrik edirəm. Doğulacaq uşağımız, ailəmizin daha da möhkəm, xoşbəxt olmağına səbəb olacaq. Ana, təbrik edirəm. Ana, ata, sizi də təbrik edirəm. Sağ ol. Gəlin aramızda baş verən pis anları yaddan çıxardaq, yaxşı? Bugün bir-birimizi bağışlayaq. Hə, gözəl, nə deyirsən? Hə. Düz deyirsən, kürəkən. Belə şeylər olur, hər ailədə belə anlaşılmazlıqlar olur. İndi bundan sonra xoşbəxt olun. Müəllim, məni bağışladınız? Əlbəttə. Çünki başqa çıxış yolum yoxdur. Buyurun. Hər şey yaxşıdır, anası. İşə bir bax. Hələ anası demək üçün tez deyil, oğlum. Bəsdir görək, Quda. Qoy mehriban olsunlar. Hə. Mən indi gəlirəm. Götürün. Çayınızı için, Quda. Belə bir şey ola bilməz. Mənim bədbəxtliyimin əvəzində sizin xoşbəxt olmağa haqqınız yoxdur. Mən hələ sizə göstərəcəm. Görərsiniz, nəyəcəm. Əvvəl inanmadım. Bu xəbər eşidəndə ürəyim az qala yerindən çıxacaqdı. İndi 9 ay gözləməyə səbrim çatmır. Birinci ay həmişə belə olur, oğlum. Uşağı qucağına alanda əsl xoşbəxtliyi onda hiss eləyəcəksən. Amma bütün bunların qədrini bilmək lazımdır, oğlum. Hər şey yaxşıdır. Nə olub, qızım? Rəngin ağappaq olub. Yaxşısan, gözəl. Nə de, yoxsa ağrıyırsan? Mən sizə bir söz deməliyəm. Eşidirik. Hər şey yaxşıdır, qızım. Bizim uşağımız olmayacaq. Nə? Mən uşağı tələf elədim. Nə dedin? Gözəl, zarafat eləmə. Yox, mən düz deyirəm. Fikirləşdim ki, hələ uşaq sahibi olmağa hazır deyiləm. Bu nə deməkdir, hə? Sən neynədin, gözəl? Dərman içdim. Asan yolunu tapdım. Düz 2 dənə həb içdim. Gözəl! Mən qisas aldım.
Hamınızdan kısas aldım. Başa düştünüz? Hele bu hamsi değil. Size bu da azdı. Güzel. Güzel. Bence kızım zarafat edir. Öyle de. Yok. O zarafat eleyen oxşamır. Yok. O heç vaxt bunu eləyə bilməz. Mən öz qızımı yaxşı tanıyıram. Buna tamamilə əminəm. Necə? Buna əminsiz? Hələ dünən ağlını itirən bu qızınıza inanırsınız? Ağzınızın danışığını bilin. Mən sizə qızımı verəndə onun ağlı başında idi. Onu siz dəli elədiniz. Deməli, belə fikirləşirsiniz. Sizin başdan xarab qızınızı evimə buraxdığım üçün mən günahkaram. Başa düşmədim. Qızımızı götürüb gedəcəyik. Qutarın! O mənim arvadımdır. Harada yaşayacağına özüm qərar verirəm. Heç utanmırsınız? Bu qədər şey baş verib. Sizsə burada dava eləyirsiniz, ayıbdır. Hər şey yaxşıdır. Mən bundan necə canımı qutara bilərəm? Nədən? Nədən canını qutarmaq istəyirsən? Soruşuram, necə hamiləlikdən canımı qutara bilərəm? Dəli olmuşsan? Niyə belə danışırsan? Gözəl, sən ağlını itirmişsən? Hə, nəfsə, ağlımı itirmişəm. Mən bu uşağı doğmaq istəmirəm. Mən ondan canımı qutarmalıyam. Sən dəli olmuşsan? Uşaqdan niyə imtina eləyirsən, axmaq qız? Mən o alçaqdan uşaq dünyaya gətirmək istəmirəm. Mən buna heç vaxt imkan verməyəcəm. Gözəl, sənin problemlərinin uşağa nə dəxli var? Nəfisə, mənə çıxış yolunu de, xahiş edirəm. Necə, nə yolla, nə içsəm uşağı tələf eləyə bilərəm? Deyə bilmərəm, yox, məni məcbur eləmə. Mən onsuz da bunu öyrənəcəm. Mən bu uşağı doğmayacam. Uşaq doğulsa, mən Fərhaddan boşana bilməyəcəm. Boşanacaqsan ya yox, bu başqa problemdir. Əvvəl uşağı dünyaya gətir, qucağına al. Mənə bax, hansı qadın öz uşağından imtina eləyir? Nəfisə, mənə o dərmanın adını de. Onsuz da başqa yerdə öyrənib alacam. Düz elədim. Hamınızdan qisas aldım. Buranı hardan tapa baxı? O niyə bura gəldi? Yaralarım hələ təzə sağalırdı, hər şey qaydasına düşürdü. Yenə niyə həyatıma girmək istəyir? Alo? Alo, sənə? Necəsən, hə? Yaxşıyam, sağ ol. Evə yaxşı getdin? Hə. Belə eləmək olmaz. Yol boyu elə fikirləşmişəm ki... Niyə sənə aparıb evə qoymadım? Yaxşı da, hər şey qaydasındadır. Sənəm, sən kənd qızları kimi qorxursan ki, qonşular görər? Hə, elədir. Yaxşı, neynirsən? Heç nə, evdə oturmuşam. Nəsə keyfin yoxdur, hə? Yox, elə deyil, var. Hər şey yaxşıdır. Bilmirəm, amma nəsə başqa cürsən. Yoxsa işdən çıxdığına görə anan səni danlayıb? Yox, Hər şey yaxşıdır, inan. Başa düşdüm. Əlişir, qulaq az. Sabah görüşərik, oldu? Əlbəttə. Nədir, yoxsa mənim üçün darıxdın? Sənə çox vacib sözüm var. Yaxşı, amma mənim sualıma cavab vermədin. Hansı sualına? Soruşdum ki, mənim üçün darıxdın. Bəs sən? Gözəl hardadır? Otağında. Başqa harda olacaq ki?
Abdullah, hiç onun yanına gitmedik. Onu biraz rahat bırakaq. Özünə gəlsin. Axı bunu necə eləyək? Qızımı bu vəziyyətdə qoyub necə gedək? Gedək, Şəhla. Hər şey yaxşı olacaq. Mənə bax. Ondan yaxşı davran. Xətrinə də dəymə, yaxşı? Otağına girmə. Çıxan kimi ona sakitləşdirici dərman ver. Aydındır? Mən sənə inanıram. Yaxşı. Oldu. Yaxşı, görüşərik. Bugün Əlişirlə görüşdün, nə oldu? Hə, demək olar ki, bütün günü bir yerdə olduq. Qızım, qərarın qətidir? Hə, ana. Sən bilmirsən, o çox yaxşı insandır. Amma sənin keyfini pozacaq bir məsələ də var. Nə məsələdir? Bugün ikimiz də işdən çıxdıq. Niyə? Bizi qovdular. Müdürümüz çox axmaq adamdır. Axı müdürün yaxşı adamıydı, nə oldu? Onu yaxşı tanımırsan, ana. İlk baxışda çox yaxşı adama oxşatdım. Bugünsə o, əsl üzünü göstərdi. Qızım, mən də sənə sənin keyfini pozacaq bir xəbər verəcəm. Nə olub, ana? Bugün bura Teymur gəlmişdi. Nə? Bilmirəm, harada yaşadığımızı necə tapıb. Səni soruşdu. Sən haradaydın? Haradan gəlirsən, hə? Nə dedin? Bütün günü haradaydın? Evə gecə yarısı qayıdırsan. Hər şey yaxşıdır. Niyə belə geyinmisən? Nədir? Yoxsa mənə yaraşmır? Yox, yaraşır. Bura bax, sözü fırlatma. Haradaydın? Niyə gec gəldin? İşim var idi. Sənə nə var? Əsəblərinlə oynama, Gülnarə. Bütün günü sən axtarmadığım yer qalmayıb. Az qala ağlımı itirəcəydim. Ah, narahat olmuşdun. Hə, narahat idim. Sən hələ çox narahat olacaqsan. İndi hər gün belə olacaq. Bu qıza nə olub belə? De ki, zarafat elədim. Düz tapdım. Zarafat eləyirdin, hə? Zarafat eləmədim. Axı, niyə belə elədin? Niyə? Bəs sən necə fikirləşirsən? Gözəl. Xahiş eləyirəm, səbrimi sınama, nə olur. Yoxsa əlimdən qutara bilməyəcəksən. Nə istəyirsən elə? Hə, nəyi gözləyirsən? Hər şeydən bezmişəm. Ölmək istəyirəm. Ölmək istəsən də. Mənim uşağımı öldürməməliydin. Sənə bu da azdı, Fərhad. Nədir? Elə bilirdin mən, ağıllı, sözə baxan arvad olacaq? Mən hamınızdan bir dəfəyə qisas aldım. Bu hələ başlanğıcdır.
Serial Space televiziyasının sifarişiyle dublaj olunub. Mən bir də onun yanına qayıtmayacağam. Məsələ səndə deyil. Məsələ məndə də. Qızım! Gözəl! Gözəl, hər şey yaxşıdır. Özünə al, qızım. Qızım! Niyə maşını döndərmədin? Biz hara gedirik? Birazdan görəcəksən. Əgər bir də belə eləsən, mənim sən adlı qızım olmayacaq. Səndən imtina eləyəcəm. Atacan, sənə dedim axı, mənlə işin olmasın. Əl çək, neynəmək lazım olduğunu, necə yaşayacağımı özüm bilərəm. Düzünü de, sən doğrudan uşağı tələf elədin, hə? Həyatında nə baş verdisə, hamısı sənin səhvlərinə görə oldu. Buna görə ətrafdakıları günahlandırmaq lazım deyil. Sənəm! Hı?